Valla belə tuman altından sand səslər hesabına deputat olan şəxslərə nə demək olar ya? Xəbər verdiyimiz kimi deputat Cavid Osmanlı müsahibəsində son günlər gərginləşən İran-Azərbaycan münasibətlərini şərh edərkən bildirib ki, İran uzun illərdir Azərbaycanda casus şəbəkəsi yaradılması istiqamətində işlər aparıb və bu yolda külli miqdarda vəsait də xərcləyiblər. Amma Azərbaycan güclü və qüdrətli dövlətdir. Kənar müdaxilənin qarşısı anındaca alınır. DTX-nın son əməliyyatlarına toxunan deputat deyib ki, İranın Azərbaycanın daxilində casusları qalmaq dadır. Deputat Cavid Osmanlı hüquq müdafiəçisi Rüfət Səfərovun ünvanına sərt ittiham da irəli sürüb. Stat, üzdə güya İranı tənqid edirlər, amma bu həqiqət deyil. Rüfət Səfərov və digərləri birbaşa Talib Bağırzadəyə dəstək olurlar. Bununla da özlərini ifşa edirlər. Görünür, İrana rəğbətləri var. Statın sonu. Bumerang media olaraq hüquq müdafiəçisi Rüfət Səfərovun bu ittihamlara münasibətini öyrəndik. Rüfət Səfərov bu iddiamı ironik cavab və gülüşlə qarşıladı. Valla, belə tuman altından sand səslər hesabına deputat olan şəxslərə nə demək olar ya? Qoy danışsınlar, nə qədər istəyirlər danışsınlar. Hələ biri var idi, başımın üzülməsini təklif edirdi Dövlət Təhlükəsizlik Xidmətinə. Məsələ budur ki, əgər repressiv gündəliyi daim diqqətdə saxlayıb cəmiyyəti məlumatlandırmaq casusluqdursa, bəli, Rüfət Səfərov casusdur. Əgər heç bir təqsiri olmayan inanclı şəxslərin quram ittihamlarla həbsinə etiraz eləmək casusluqdursa, bəli, Rüfət Səfərov casusdur. Əgər dindarların saqqalının didilməsi, toka verilməsi, tükürpədici işgəncələrə məruz qalması kimi dəhşətləri ölkə ictimaiyyətinə bildirmək casusluqdursa, bəli, mən casusam. Onu da deyim ki, tuman altından çıxan səslər hesabına deputat qayrılan bu şəxslər bilsinlər. Mən Sepahın buradakı, Bakıdakı agentiyəm. Hər ay İranın buradakı səfirliyindən 4000 dollar əmək haqqı alıram. Ümumiyyətlə, prokurorluq orqanlarından ona görə çıxdım ki, İranın o dini rəhbəri Xamneyi belə istəmişdi, fətva vermişdi. Geçsin bu əldə qarmı deputat barəmdə nə tədbir görmək istəyirsə, hansı hoqqalardan çıxmaq istəyirlərsə, etsinlər. Heç vezmə də deyil.